İpoteka kreditinə münasibətiniz? Baxır, ipoteka kreditinin növünə. Biri var dövlət tərəfindən verilən ipoteka krediti, biri var ki, adi vətəndaş müraciət edir banka, öz evini ipoteka qoyur və kredit götürür. Dövlət tərəfindən verilən ipoteka kreditinə münasibətim normaldır. Yəni, bu gənc ailələr üçün önəmli bir addımdır. Digər ipoteka isə artıq o vətəndaşın seçimidir. Bəzən insanın pula ehtiyacı ola bilər və bunun üçün belə deyim, özünə məxsus olan əmlakı ipotekanı yüklə eləyib həmin kredit məbləğini götürə bilər. Yəni, ən çox Azərbaycanda hansı daha çox istifadə olunur sizə? Yəni, dövlət tərəfinə olan ipoteka yoxsa şəxsi əmlak, yəni mülki? Məncə, yəni, dövlət tərəfindən olan ipoteka müəyyən şərtlərə tabi olduğuna görə o şərtlərə cavab verən şəxslərin kateqoriyası azdır. Yəni, digər kredit, yəni ipoteka krediti ilə bağlı məsələlər daha çox istifadə olunur, düşünürəm. Münasibətim odur ki, versələr, lap belə işsiz adamlara versələr, yaxşı olar da, yavaş-yavaş qaytara bilər. Belə də ipoteka yaxşıdır da bizim üçün. Çünki kasıb adamlarıq yoxdur, alırıq, işimizi görürük, yavaş-yavaş qaytarırıq. İpoteka kreditinə münasibətiniz? Normal. Vətəndaşlar üçün biraz sadələşdirilmiş olsa lap yaxşı olar. Amma, necə deyərlər, vətəndaşlarla da fikirləşmək lazımdır. Sadəcə bu kreditin faiz dərəcəsinin üstünlüyü, ümumi tək ipoteka yox, istehlak kreditlərində hamısı üstün faizlərindədir. Yəni, Avropa ölkələrinə baxanda çox yüksək faizlərindədir. Məsələn, gənclər üçün nə məsələt görə bilərsiniz ki, ipotekadan başqa hansı variantları var ki, məsələn, ev almaq üçün istifadə edə bilərlər? Bu, Azərbaycanda belə deyək də qanundur. Müəyyən bir pul toplayıb, nəvazib toplayıb, torpaq alıb dişmək. Yəni, Azərbaycanda ən yaxşı variantı bu dəqiqə odur. Başqa variant yoxdur. İpoteka ödəyə bilən adam üçün yaxşıdır. Ödəyə biləcəksə, ya aylıq gəliri həqiqətən onu ödəyə bilirsə, yaxşıdır. Sizcə Azərbaycan cəmiyyəti üçün bu əlverişlidir mi o qədər? Belə deyək də, bu işdən asılı. Hansısa bir dövlət sektorunda işləyirsə, ya özünün öz qurduğu öz işi və aylıq gəlirin o krediti ödəyə biləcəkdirsə, əlbəttə yaxşıdır. Azərbaycan üçün də yaxşıdır. Yəni, sizcə Azərbaycan cəmiyyətində bu dəqiqə bu sərf edir ümumiyyətlə gənclərə? İndiki gənclərin 90% deyil, 90 deməyək, amma bir yarıdan çoxunun hal-hazırda bir dəqiqə işləmir. Gəliri olmadığı üçün hal-hazırdakı olan gənclər üçün yox çətindir. İpoteka kreditinə münasibətiniz? Zülümdür, əziyyətdir. Yəqin ki, dövlət bunun başqa alternativ variantını tapmalıdır, çətindir. Bəs gənclərə, gənc ailələrə nə məsləhət görərsiniz bu barədə? Yəni, ipoteka girmədən başqa hansı yollarla ev əldə edə bilərlər? Bu arədə gənclərə heç bir məsləhət verə bilmərəm. Çünki məsləhət bir durum yoxdur ki, məsləhət verim. Acın-acaqlı vəziyyətdir. İpoteka yaxşıdır əslində. Dövlət işində işləsən yaxşıdır. Amma belə bizə də versələr yaxşıdır. Yəni, ayrı sektorlarda işləyən adama versələr yaxşıdır. Yəni, sərf eləyir oradakı faiz məsələləri. Baxır faizinə, Azərbaycanda elə çox sərf eləməsə də, yenə kiriyə verdiyim pulora versən, sərf eləyir. Əvvəla ilk öncə haram olmağına görə razı deyiləm belə bir şey. Həm də ki, artıq xərcdə, əlavə xərcdə faiz haramdır bildiyimiz kimi. Bəli. Bəs ev almaq istəyən şəxslərə, yəni nə məsləhət görərsiniz? İpoteka kreditindən başqa hansı yollarla ev əldə edə bilərsiniz? Mən öz fikrimdir, mən kirayə qalaram, amma ipoteka ev götürmərəm. İpoteka krediti 25 illik ehtiyacı olan ailələrə təqdim olunur. 20 il, 15 il, 10 il zəhmət çəkib ev sahibi olacağına sevinən ailə bir gün, məsələn, çətinliyi olduğunda ödəyə bilməsi əlindən alınır. Aşağı dəyərinə satılıb ona pul verilir. Nə dərəcə insaf olunur, siz özünüz qərar verin deyək. Bunu deyə bilərəm sadəcə. İpoteka ilə bağlı, yəni, elə bir münasibətim deyəndə ki, hal-hazırda maaşların aşağı olması ilə bağlı. Yəni, belə tələ kimi görürəm, insanları tələyə salmaq kimi görürəm. Yəni, əgər maaşlar normal səviyyədə olsa, ipoteka yəni, başqa ölkələrdə olduğu kimi yəni, normal münasibət bəsləmək olar. Yəni, belə hal-hazırda kanaldan da gördüm, İslam Azəri olduğu üçün o cəhətdən də soruşursunuz əgər, İslamda kredit bildiyimə görə bu faiz məsələsi haramdır, ona görə də pisdir münasibətim. Yəni, sizcə təkcə maaş məsələsini düzəlməlidir, yoxsa ipoteka kreditin özündə də müəyyən dəyişikliklər edilməlidir? Məncə, hər ikisi düzəlməlidir. Əgər biz İslam ölkəsi isə bu faizlər ümumiyyətcə aradan qaldırılmalıdır.
Yəni amma hal-hazırda da yəni bu iqtisadiyyatla bağlı olaraq dünyanın heç bir nöqtəsində mümkün olmadığı üçün bu. Ona görə mənə elə gəlir ki, düzəlməyəcək. Heç bu haqda danışmağa ehtiyac yoxdur.